Prezident İlham Əliyev Azərbaycanın məcəllələrinə bir sıra dəyişikliklər edilməsi ilə bağlı qanunu imzalayıb. Dəyişikliyə əsasən məcəllələrdə mövcud olan bir sıra sözlər digər söz və ifadələrlə əvəz olunub. Belə ki, bədən qüsuruna sözləri, fiziki çatışmazlıq, lal, kar və kör sözləri, nitq eşitmə və görmə qabiliyyəti tam məhdud olan, kör sözü görmə qabiliyyəti tam məhdud, qüsurları sözü pozuntuları, kəmağıllıq sözü əqli gerilik, şikəstlik sözü xəsarət, şikəst olan sözləri əlilliyi müəyyən edilmiş sözləri ilə əvəz edilib.